Hürmetli hemvetenler, malum olduğu kimin, 2020. yılın evvellerinden başlayarak dünyada cereyan eden ve fevral ayından Azerbaycan'a da ithal olunan koronavirüs infeksiyasının karşısının alınması meksediyle devlet ve hükümet tarafından ilk günlerden tehire salınmaz ve gatiyetli tedbirler görülüp ve görülmektedir. Profilaksik ve tehire salınmaz tedbirlerin operatif hayata geçirilmesi için Azerbaycan Respublika Prezidentinin 2020 yıl 27 fevral tarihli serencamıyla Nazirler Kabineti'nin yanında operatif karargah yaratılmıştır. Operatif karargah sanitariye epidemioloji salamatlık hakkında kanuna uygun olarak Mart'ın 24'ünden April'in 20'sine dek Azerbaycan'da hususi karantin rejimi ilan etmişti. Kütlevi tedbirler levh edildi, ülkemizin quru sərhədləri bağlanıldı, şehir ve rayonlar arası gediş-gəliş dayandırıldı. Xəstəliklə mübarizənin güclendirilmesi məqsədiyle xüsusi karantin rejimi mərhələli şəkildə sətləşdirildi. Bu müddət ərzində epidemiyanın Azərbaycan ərazisində yarada biləcəyi təhlükələrin qarşısını alınması məqsədiyle dövlət başçısının tapşırıqlarına uygun olarak bütün sahələr və istiqamətlər üzrə lazımı tədbirlər görülüb və görülməkdədir. Atılmış bütün addımların əsas məqsədi vətəndaşlarımızın sağlamlığını və həyatının qorunmasıdır. Görülmüş tədbirlər müsbət nəticələr vermişdir və bu statistik göstəricilərdə də öz əksini tapmışdır. Həkimlərin tövsiyələrini və statistik göstəricilərə əsaslanaraq aprelin 27-sindən operativ qərargah mərhələli şəkildə yumuşaldılma tədbirlərinə başlamışdır. Karantin dövrü ərzində istər həkimlərin, istər digər rəsmi şəxslərin müraciətlərində mütləq olaraq sanitariya epidemioloji və gigiyenik qaydalara riayət olunması əsas tələb kimi qoyulmuşdur. Əhalimizin böyük hissəsi görülmüş işləri yüksək qiymətləndirərək həmrəlik göstərdi və ilkin olaraq həmin tövsiyələrə və tələblərə riayət edirdi. Lakin təəssüflə qeyd etməliyim ki, son yumuşaldılma tədbirləri zamanı vətəndaşlarımızın böyük bir hissəsi müəyyən olunmuş qaydalara və təcrid tövsiyələrinə riayət etmədi. Bunun nəticəsi olaraq son günlər infeksiya yoluxanların sayı kəskin artmışdır. Bunlara əsaslanaraq və tibbi qərargahın müraciəti ilə operativ qərargah bugün qərar qəbul edib. Qərara əsasən 6 iyun saat 00:00'dan 8 iyun saat 06:00'a dək aktiv yoluxma hallarındakı artımı səbəbindən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda sərt karantin rejimi tətbiq olunacaq. Qərarda göstərilən tələblərə riayət olunması məcburudur və mütləqdir. Xəstəliyin yoluxma halları digər şəhər və bölgələrdə artacağı hallarda sərt tədbirlər gələcəkdə də o bölgələrdə təkrarən tətbiq olunacaq. Qərarın icra olunmasına nəzarət Daxili İşlər Nazirliyinə həvalə olunmuşdur. Sonda bir daha bildirmək istəyirəm ki, görülən bütün tədbirlərin ali məqsədi vətəndaşlarımızın sağlamlığının və həyatının qorunmasıdır. Sağ olun.